Birləşmiş Ştatlar və Alyansın hərbi dəniz qüvvələrinin Somali sahillərində dəniz quldurlarını ələ keçirməsi böyük nailiyyət idi. Lakin ələ keçirilən dəniz quldurlarının harada saxlanmaları və mühakimə məsələləri ciddi çətinliklər yaradır. Kenya, Şərqi Afrikanın dəniz quldurlarının həbs edildiyi və cəzalandırıldığı iki ölkədən biri idi. Bu ilin əvvəlində dəniz quldurluğuna qarşı cəzanın ölkənin ədliyyə sisteminin mürəkkəbləşdirdiyi əsas gətirilərək bu qanun ləğv edildi. Kenyanın Xarici İşlər Naziri Moses Wetangula'nın bu yaxınlarda Avropa Birliği diplomatları ilə görüşündən sonra o, ölkəsinin ələ keçirilən dəniz quldurlarının hamısını deyil, bir qismini qəbul edəcəyini deyib. Qəbul məsələsinə fərdi qaydada baxılacaq. Bu, hamıya şamil edilməyəcək. Biz məsələlərə ayrı-ayrılıqda baxıb qərar verməliyik. Avropa Birliyinin xarici siyasət məsələləri üzrə rəhbəri Catherine Ashton bununla razılaşır. Xanım Ashton deyir ki, bu ölkə belə bir məsələni tək başına həll edə bilməz. Lakin Kenya artıq yeganə belə ölkə deyil. Afrikanın kiçik sahil dövləti olan Seyşel adalarında da bu yaxınlarda dəniz quldurları ilk dəfə olaraq məhkəmə qarşısına çıxarıldı və məhkəmə 31 belə işə baxacaq. Seyşelin BMT-dəki səfiri Ronald Jumiao. Artıq bizim həbsxanalardakı məhbuslardan 10%-ni dəniz quldurları təşkil edir ki, bu bizim limitimizdir. Birləşmiş Ştatlar və Avropada cüzi sayda dəniz qulduru şübhəliləri var. Bu yaxınlarda Avropada ilk dəfə Danimarka məhkəməsində Somali piratı olmaqda şübhəli bilinən şəxsin məhkəməsi keçirildi. Bu ilin mart və aprel aylarında Avropanın hərbi dəniz qüvvələri tərəfindən 275 dəniz qulduru ələ keçirilib və onlardan yalnız 40-ı məhkəmə qarşısına çıxarılıb. Qlobal Təhlükəsizlik web səhifəsinin hərbi məlumatlar üzrə direktoru John Pike dəniz quldurlarının ələ keçirilməsi və sonradan azad edilməsinin məsələnin həlli olmadığını deyir. Hal-hazırda ən başlıca problem bizim dəniz quldurluğuna qarşı apardığımız mübarizədə onların tutulub sonradan azad edilməsidir. Mən düşünürəm ki, onlar uzun müddətli həbs cəzasına məhkum edilməlidir. Belə olan təqdirdə onlar bu peşəni davam etdirməkdən çəkinərlər. Bir çox ölkələr dəniz quldurlarının siyasi sığınacaq istəmələrindən ehtiyat edərək onları məhbus qismində qəbul etməkdən imtina edirlər. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.